بسم الله الرحمن الرحيم. الدرس الثانية عشرة. 12-ci درس. 3-cü cildin 12-ci dərsindəyik. Bimə nusafiru, nə ilə səfər edirik? Nusafiru, səfər edirik. Yəzimu, qərar veririk. Nəvzi, nəzimu, yəni qərar veririk. Əl-qitaru, qatar, yəni qitarundu. Əllə işləni burada, yəni əl-qitaru, yəni müəyyən işlə olur artıq. Qatar. Əs-səfinətu, cəmi. Əd-turugu, yollar. Tariqun sözünün cəmidir, turugun, yollar. Əl-muəbbədətu, burada yol salınmış, yəni salınmış yola deyilir. Yəni, məsələn, əd-turugu-l-muəbbədətu, yəni salınmış yollar. Qadın cinsindədir, təmərbutu ilə gəlib. Çünki cəm olduğunu öyrəndir, dərsdə yollar sözü ilə işlənəcək. Yəni, məsələn, asfaltlanmış, yəni asfalt kimi, yəni yol salınmış, yəni mənası. Yəni, yol salınmış, yəni məsələn, asfaltlanmış mənasıdır. Yəsirani, seyr edirlər, hərəkət edirlər və ya gəzirlər mənalarında. Yəqətəani, qət edirlər. Yəni, bu təsniyədi ikiliyi bildirirlər. Axır, yəni, ikisi, yəni, məsələn, qət edir. Bələdun, əxaru, digər ölkə. Bələdun, ölkə deməkdir. Yəni, şəhər mənasında da işlənə bilir. Əxaru da digər mənasında, başqa, digər mənasında, sonra tənvin qəbul etmir. Yəni, kişi cinsindədir, əxaru. Yəni, digər ölkə. Vasilətun, vasitə deməkdir. Yumkinu, mümkün olur və ya imkan verir, mümkün olur mənasında. Yəcəri, qaçır mənasında da işlənir. Burada, məsələn, üzür mənasında gəlib. Üzür, məsələn, cəminin üzməyi mənasında işlənib dərsdə. Siqqətun, xədidiyyətun, dəmir yolu. Xədidiyyətun burada yəni sifət kimi gəlib. Xədidun dəmirə deyilir. Xədidiyyətun da axırı bir yəni, məsələn, bu cürünə bitdikdə yəni sifət olur. Və burada yəni dəmirdən olan məsələn bir yolda, yəni dəmir yolu. Şərikətu səfəri, səfər şirkətləri, turizm şirkətləri. Bitaqatu səfəri, yəni yol bileti, yəni səfər bileti, yəni yol bileti. Bitaqa, yəni bilet, kart, yəni bu kimi mənalarda işlənir. Nəhnu nusafiru min bələdin ilə bələdin əxara bil qitari. Burada əv yazılıb, əv səyyarati. Deyir, biz bir ölkədən digər ölkəyə təmin qəbul etməyəsim olduğuna görə kəsir əlaməti burada fəthədir. Biz bir ölkədən digər ölkəyə qatar, avudakı və ya deməkdir və ya maşın ilə yəni, səfər edirik. Yumkino ən nusafira, burada zəmmə qoyulub, səhvdə əslində fəth olmalı, ən məstər adatı. Bir yumkino ən nusafira bitairati və yumkino ən nusafira bisəfinəti. Deyir, mümkündür, yəni mümkün olur, yəni mümkündür. Tayyara, yəni təyyara ilə səfər etməyimiz mümkündür. Yəni mümkün olur ki, yəni təyyara ilə səfər edə və yaxud da cəmi ilə də səfər etməyimiz mümkündür. Əs-səfinətu təcəri fil-bəxəri. Deyir, cəmi dənizdə yəni üzür, təcri yəni üzür. Və tairatu tətiru fil fəzai. Təyyara isə fəzada uçur. Burada qeyd edim ki, məsələn, ət-tairatu, məsələn, mübtədadır. Tətiru fil fəzai isə yəni xəbərdir.
أما القطار والسيارة فهما يسيران في البر، أما بزر özünden sonra da yani fa gəlir. Yəni bu gəldikdə gəlin zamanalarını verir. Deyir, qatar və maşına gəldikdə isə onlar ikisi bər, yəni quru, quru torpaq mənasında, yəni quruda hərəkət edirlər. Yəni qatar və deyir maşına gəldikdə isə onlar quruda hərəkət edirlər. ويقطعان المسافات البعيدة وأزاق مسافلاري قت إدرلار والقطار يسير على سكة حديدية خاصة دير قطار خصوصي خاص يعني خصوصي mənasını verir. Deyir, qatar xüsusi dəmir yolunda hərəkət edir. Amma səyyaratu fəhiyə təsiru alə turuqilə muəbbədəti. Deyir, maşına gəldikdə isə o salınmış yollarda hərəkət edir. Nərkəbu səfinətə fil bəhri. Deyir, cəmiyə dənizdə minirik. Nərkəbu tairətə linətira fil cəvvi. Deyir, təyyarəyə havada uçmaq üçün minirik. Li burada üçün mənasında, nətiyarada uçmaq üçün. Yəni, burada elə bir fiilin sonu fəthəli olub. Çünki li-dən sonra bir dənə əl-məsdar ədatı var. Yəni, o verir fəthəni onu. Yəni, uçmaq üçün minirik. ونركب القطار أو السيارة لنسافر في البر. دير قطار و ماشينا قطار و ماشينا إيسا قرودا حركات ات قرودا daha doğrusu سفر etmək üçün minirik. Burada avu və ya deməkdir və əslində sukun olmalıdır, sadəcə keçid üçün kəsrə verilib. Yəni qatar və maşına isə quruda səfər etmək üçün minirik. Fəs-səyyaratu vəl-qitaru huma vasilətəs-səfəri fil-bərri. Deyir ki, maşın və qatar deyir quruda səfər yəni vasitəsidir. Yəni burada vasilətə təsniyədir, kiliyi bildirir. Sonunda nun olmalıdır. İzafə olunduğuna görə nun düşübdür. Yəni söhbət burada iki dənə şeydən getdiyinə görə deyir, maşın və qatar quruda səfər vasitəsidir. Vassafinatu vasilatu səfəri fil bəhri. Deyir, cəmi isə dənizdə səfər vasitəsidir. Burada cəmi tək isim olduğuna görə burada tək də gəlibdir. Vasilatu. Yəni dənizdə səfər vasitəsidir. Vat-tairatu vasilatu səfəri fil cəvvi. Təyyarə havada səfər vasitəsidir. Və hinə nəzimu alə səfəri nəzəhəbu ilə məktəbi əxədə şərikəti səfəri. Deyir, hinə zamanı bildirir və ya dıqda dikdə kimi də işlənir. Yəni, məsələn, səfərə qərar verdikdə və yaxud da qərar verdiyimiz zaman turizm şirkətlərinin birinin ofisinə gedirik, nəzhəbu gedirik. Məktəbdəki, yəni keçmişdir, yazı stolu mənasında verir. Həmçinin ofis, iş otağı kimi mənalarda da işlənir. Və yaxud da kabinet mənasında da işlənir. Yəni, deyir, səfərə qərar verdiyimiz zaman burada da yəni bu məktəb sözü ona görə kəsrəli işlənib ki, izafə olunubdur. Yəni bu izafə olundu və 3-dən artıq olduqda bu cürlə, yəni ona izafət zənciri deyilir. 3 və ya 3-dən artıq olan izafət zənciri.
Bu izafət zənciridir. Deyir ki, səfərə qərar verdiyimiz zaman səfər şirkətlərinin birinin ofisinə gedirik və nəştəri bitaqatı səfəri və nəştəri, yəni alırıq, bitaqatı səfəri, yəni yol bileti. Yol bileti alırıq və yəni yol bileti alırıq. Təmrin dərsi səniyə əşərə, 12-ci dərsin çalışması. Bimə nusafiru, burada bunu da qeydim ki, ihtə bir deməkdir qadın cinsində. Yəni, məsələn, əhəd iki cinsindədir, ihtə isə qadın cinsində bir deməkdir. Bimə nusafiru min bələdin ilə bələdin əxar. Deyir, bir ölkədən digər ölkəyə nə ilə səfər edirik? Eynə təcəri səfinətu cəmi harada üzür və eynə yəsiru qitaru və qatar harada hərəkət edir və eynə təsiru səyyaratu və maşın harada hərəkət edir. وأين تطير الطائرة و تيار هرد أتشور متى نركب السفينة جميع نزمان من ريك و متى نركب القطار والسيارة قطار و ماشينا نزمان من ريك و متى نركب الطائرة و تياريا نزمان من ريك ما هي وسيلة السفر في البر در حوادا سفر واسطس نادر ما هي يعني حوادا سفر واسطس نادر ما هي وسيلة السفر Filə cavvi havada səfər vasitəsi nədir? Mə hiyə vəsilətü səfəri filə cavvi. Adısı burada bəxər idi. Yəni, deyir, fil bəxri, yəni dənizdə səfər vasitəsi nədir? Mə hiyə vəsilətü səfəri filə cavvi havada səfər vasitəsi nədir? Məzə nəfəalu? Xinə nəəzimu alə səfəridir. Səfərə qərar verdiyimiz zaman nə edirik? Məzə nəfəalu, yəni nə edirik? Nusafiru, səfər edirik. Əl-qitaru, qatar. Ət-turugu, tariqun sözün cəmidi yollar. Yəsirani, seyir edirlər, hərəkət edirlər və ya gəzirlər mənasını, yəni ikiliyi bildirir. Bələdun əxaru digər ölkə və əxar digər başqa mənalarında yumkinu mümkün olur bərrun quru torpaq siqqətun xədidiyyətun dəmir yolu şərikət səfəri səfər və ya turizm şirkətləri şərikət şirkət sözünün cəmidir nəəzəmu qərar veririk əssəfinətu cəmi əl-muəbbədətu yol salınmış yəni məsələn asfaltlanmış salınmış yəni yollara deyil Qadın cinsində, çünki burada yollar cəmdən işləndiyinə görə qadın cinsində gəlmişdir cümlədə. Yəqtəani qət edirlər, vasilətun vasitə, təcəri üzür və ya qaçır mənası da var. Nəştəri alırıq, bitaqatu səfəri, yol bileti. Dərs burada sona çatdı, salamat qalın.